Əziz TV izləyiciləri, mən Nərminə iş başında verilişi ilə qarşınızdayam. Bugünkü çəkilişimizin mövzusu texniki işçilərlə bağlıdır. Universitetimizin texniki işçilərini demək olar ki, günün 24 saatı iş başında görə bilərik. Universitet şəhərciyinin belə gözəl görsənməsində onların rolu əvəz olunmazdır. Biz bugün onlardan bir qismini sizə yaxından tanış etməyə çalışacağıq. Gəlin, həm onlarla yaxından tanış olaq, həm də birlikdə iş başında olaq. Texniki işçilərimizdən birinin yanındayıq. Gördüyünüz kimi o iş başındadır. Gəlin onunla həm söhbət olmağa çalışaq. Salam dayı, necəsiniz? Yorulmayasınız. Çox sağ olun, xanım, çox sağ olun. Siz necəsiniz? Şükür, sağ olun. Özünüz haqqında məlumat verərdinizdən. Adım Zahiddir, İskəndərov familiyam. Elektrik monitoru işləyirəm Bakı Mühəndisliyi Universitetində. Demək, universitetdə olan elektrik sahəsinə aid olan bütün problemləri aradan qaldırırıq və işimiz, gündəlik işimiz bundan ibarət. Bəs iş bölgünüz necə olur? Yəni, nə vaxt gəlirsiniz, nə vaxt gedirsiniz? Gündəlik saat 9-da iş başında oluruq. Birinci işimiz ondan ibarətdir ki, bütün binalar nəzarətdən keçir. Olan nöqsanlar bizim tərəfimizdən qeyd olunur və gün ərzində həmin nöqsanları biz aradan qaldırırıq. Deməli, bizə transformatorlarımız var. Əsas korpusdan bir az aralı, istəsiz göstərə bilərəm və orada, deməli, xırdalan elektrik şəbəkəsindən biz işıqı alıb burada universitet işıqla təmin edirik. Bildiyiniz kimi, yəni universitetimiz elektron vasitələrlə yəni təhsil keçirilir burada. Hər şey təhsil kompüter sistemi ilə təmin olunubdur. Bəs yəni bu işıqlar keçəndə bu elektriki necə tənzimləyirsiniz? Yəni hiss olunmur. Deməli, bildiyinizə görə bizim iki mənbəydən aldığımız elektrik xətləri var. Yəni iki transformatordan ibarət olan, hazırda bu göstərirəm sizə, biri bu otaqdadır, biri bu otaqdadır. Çeviricilər var, avtomatik çeviricilər və əsas da ki, generatorlarımız var. Generatorlar işıq hətta Xırdalan şəhərində işıq olmasa belə o generatorlarla biz universitetimizi işıqla təmin edə bilirik 24 saat. Biz o öz sahəmizdə bacardığımız qədər layiqincə yerinə yetiririk və işıqdan sizin heç bir probleminiz olmayacaq. Çox sağ olun. Biz də sizə işinizdə uğurlar diləyirik. Çox sağ olun. Çox sağ olun. Minnətdaram. Çox sağ olun. Sağ olun, səninlə söhbət üçün. Sağ olun, çox sağ olun. Universitetimizin daha bir texniki işçisi iş başındadır. Gəlin onunla tanış olaq. Salam usta, necəsiz? Yorulmayasınız. Özünüzü təqdim eləyərdiniz. Fuqar. Sahəniz nədir? Hansı işlə məşğul olursunuz? Biz binanın elə bir qurulan qapılardır, qapı uskalarıdır, pənzərədir, kafirlərdir, onları təmir edir.
Yəni bildiyimiz kimi universitetimizin ərazisi də çox böyükdür. Bütün bunları yəni iş bölgünüz necə olur, necə aparırsınız? Bizim elə bir hərənin öz sahəsi var da. Əzizim, mən bu binaya baxdım. Bu binada təmir işlərini mən görürəm. Əgər tək mən çatdıra bilməsəm, köməkçi, o bir binalarda köməkçi işlərimiz var. Onları da dəvət edirik, bir yerdə aradan qaldırırıq. Bəs, yəni, hər hansısa bir problem çıxsa, sizə necə xəbərdar verirlər? Yəni, siz özünüz bilirsiniz, yoxsa? Bizim oturduğumuz otaq buradadır, binanın içində yerləşir belə. Həm də ki, bizim müdür var. Məsələn, müəllimlər kompüter vasitəsindən deyir. Azı tələbələrimiz bizim yeri tanıdığı üçün dərhal gəlib xəbər edirlər. Çox sağ olun səmimi söhbətimiz üçün, yorulmayasınız. Qapı da qırıqdır, dolu. Bu dərs gedir, tənəfüsü həllinizdir. Yorulmayasınız. Sağ olun. Bakı Mühəndisliyi Universitetinə daxil olan hər bir kəs ilk öncə burada insan ruhunu oxşayan gözəl təbiətlə, yamyaşıl ağaclarla, gözəl gül çiçəklərlə qarşılaşır. Təbii ki, bütün bunların qayğısına qalan və onları qoruyub saxlayan universitetimizin bağbanlarıdır. Biz indi onlardan birinin yanındayıq. Gəlin onunla birlikdə iş başında olaq. Salam Oqtay dayı, necəsiz? Yorulmayasınız. Çox sağ olun, çox sağ olun. Necə oldu ki, bu peşəyə yəni sevginiz yarandı, bu işlə məşğul oldunuz? Qızım, bu təbiət belə bir şeydir ki, insanın, hər bir insanın gərək təbiətə qayğısı olsun. Çünki o bizi yaşadır, o da canlıdır. O olmasa biz yaşaya bilmərik. Bəs bitkilərlə məşğul olursunuz, bitkilərlə insanlar arasındakı fərq yəni nədədir? Bitkilərlə insanların arasında demək olar ki, fərq yoxdur. Çünki o da canlıdır, biz də canlıyıq. O da insan kimi ona da qulluq lazımdır, ona da qayğı göstərmək lazımdır. Biz ona nə qədər qayğı göstərsək, ətrafımız çox gözəl görünər. Biz də gözəl şeylərdən, necə deyirlər, o gözəlliklərlə yaşayarıq. Bir də deyirlər ki, çiçəklər də qadınlar kimi incə və zərifdir. Bəs düzdür, siz necə çiçəkləri... Düzdür, düzdür. Mən də razıyam bu sözünə. Düzdür, çox düzdür. Yəni, bu başqa bir nailə gəl üçün izah etkəc vaxtdır. Bəs ağaclara su verməyin qaydasını izah eləyə bilərdinizmi? Yəni, onlara tez-tez su vermək mi lazımdır, yoxsa... Onların, ağacların özü də, bayaq mən dedim, insan kimi. Onların su istədiyi vaxtı, onlarda müəyyən proseslər əmələ gəlir. Məsələn, bir yarpağı var, yarpağı. Bu yarpağı görsən ki, gelişanda demək bu su istəyir. Onu su verəndə sən o açılır. Bəs, mən başlıqda yorulmayasınız dedim də sizə. Yəni, təbii ki, məncə belə bitkilərin arasında işləmək insanı yormaz. Razılaşırsınız mı? Düz, düz, çox düzcü. Razıyam, razıyam. İşinizdə sizə uğurlar, yorulmayasınız. Hər zaman belə iş başında olmaq arzu edirəm. Sağ olun. Sağ olun, sən bir səbəb. Əziz izləyicilər, indi isə çəkilişimizi növbəti tədris korpusunda davam etdiririk. Hal-hazırda bina rəhbəri Vüqar Ələkbərovdan texniki işçilərin işi barəsində məlumat almağa çalışacağıq. Salam Vüqar müəllim, necəsiniz? Sağ ol, yaxşı, xoş gəlmişsiniz. Siz biləsiniz. Çox sağ olun. İş bölgünüz necədir, işləriniz necə gedir, yəni məlumatlandırardınız?
bu bina ilə bağlı, rəhbər olduğumuz bu bina ilə bağlı texniki və texniki işçilərə bağlananlar vardır. Biz səhər dərs başlamamışdan öncə saat deyək ki 9-da dərslər başlayır. Ondan 15-20 dəqiqə qaba texniki işçilər binanın daxilində, bina daxilində sinifləri və auditoriya, laboratoriyaları gəzir. Orada baş vermiş nöqsanları aradan qaldırır ki, dərsin gedişatı mani olmasa və dərs gedişatı başlasın. Və gündəlik bizə, bundan əlavə gündəlik bizə daxil olan personal tərəfindən daxil olan məlumatlar var ki, hansısa bir otaqda deyək ki, işə qırılıb, hansısa bir otaqda pərdə açılıb və yaxud da kafe qırılıb. Yəni, texniki nasazlığı aradan qaldırmaq üçün bizə məlumat daxil olur. Ona uyğun biz də gücümüz daxilində bazarlanmış şəkildə o nöqsanları aradan qaldırmağa çalışırıq ki, bina daxilində belə deyək, tələbə və müəllimlərin iş prinsipinə, dərsinə mani olma şərtində bu işləri qaldırır. Ondan sonra bina daxilindən sonra həyətyanı sahə mövcuddur bu hansı ki səlahiyyətimizdə olan. Həyətyanı sahədə də mövsümə uyğun işlərin təşkili ilə məşğuluq. İndi hal-hazırda yaz aydı, indi hal-hazırda ağacların budanması var mövsümə uyğun. Onlarla məşğuluq, ərazidə yaşıllaşdırma ilə məşğuluq, ot bitimi ilə məşğuluq. Çox sağ olun, həmişə iş başında olasınız. Təşəkkür edir. Siz də çox sağ olun ki, qiymət verir, bizim heyəti çəkirsiniz, ruhlandırırsınız. Xoş bizə. Çox sağ olun. Əziz izləyicilər, bugünkü verilişimiz sona çatdı. Biz bugün universitetimizin texniki işçiləri ilə bağbanlarla iş başında olduq və onlardan bir qismini sizə tanıtdıq. Növbəti verilişlərdə görüşmək ümidi ilə sağ olun, salamat qalın.